Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. May ayın 21-də Ordubad rayonunun Nəsirvaz kəndindən dağlardan da görüntülərimiz. Qarşıda möhtəşəm bir mənzərə var. Duman sən çəkilsə, dağların qarlı üzünü də görərik. Təqribən duman xəttindən yuxarıda hər tərəfdə qardır. Neçə illərdir dağlarda bu qədər qar davam gətirməmişdim ay ayın 20-sində. Aprel ayından havalar isti keçirdi, qarın əsas kütləsi əriyirdi. Bu il ərimək bir yana, hələ qar üstünə qar gəldi. Aşağı kəsimlərə yağış yağdıqsa dağlara da qar yağ. Hələ indiyə qədər təbii fəlakətlə qarşılaşmamışıq, digər rayonlara dolu düşüb, fərdi təsərrüfatlara ciddi ziyan varıb, Ordubad rayonunda hələ ki, hər şey qaydasındadır. May ayında bir gün büsbütün günəşli gün olmadı. Hər gün hava yağışdı, tutqun. Canımız qızmadı, peçi də bir yollar ki, söhmüşük, elə bugün hava düzələr, sabah düzələr, əlində iki turbanı qoşaq, peçi yandıraq. Axşamlar yorğan üstündən də bir adiyal alınacaq, canımız qızır. May ayının 3-də 2 hissəsi geridə qaldı. 10 gün müddətində də 5 gün havalar belə keçsə, heç də yaxşı olmayacaq. Arı təsərrüfatı üçün ziyandır. Arılar xüsus eləmirlər ki, balta hop gəlsinlər, geçsələr də sinədanları boş qaydacaqlar. Heyvandarlıq üçün əlveriş deyildi. O tələf qol, iri boynuzlu mallar olsun və yaxud xırda boynuzlu axşama qədər qarın dolusu ot yeyir neçə dəfə. Yatıb köpşək çalır, atlar delə göyətdən yeyib inkişaf ediblər. Par-par parıllayırlar. Təpiyə çıxsam qarşıda gözəl bir mənzərə açılacaq. Şölə imkan vermir burdan video çəkməyə. Azacıq da olsa meh var. Olar ki, birazdan şiddətlənər, ancaq səngiməklə işi olmayacaq. Çox küləkli təpədir bura. Havada yağıntı var qərb tərəfdən. Buludlar yenə yüklərini götürüb dağlara tərəf gəlirlər. Mənzərəyə söz ola bilməz. Hava haqqında bu sözü demək olmaz. Çox bezikdir yağıntılı havalardan. Faizin noyabr ayına bənziyir.
Havada istediği 10 derece ola olmuyor. Kış aylarında da elecünüz bu kadar işte olurdu. 5-10 derece arası elecün olurdu, 15 dereceye çıkırdı. May ayı kış aylarını arıtmadı. Yarasıya okşayan kuş da şov gösterir. Oy. Falan kuştu. Kuyruğu haça. Karanguşa karanguş, kalmışık nicaranguş. Çetir yazdan bir haber. Orta məktəbdə oxuyanda bu şeiri əzbərləmişdik. Belə bir hekayə də var idi. Hansısa heyvan canlıların hansısının qanının daha şirin olduğunu bilmək istəyir. Deyəsən ilanı göndərir. İlan canlıların qanının dadına baxır. Bilir ki, İnsanın qanı ən dadlıdır. Gəlib xəbər vermək istəyəndə qaranquş dimdiyi ilə ilanın dilindən qapır. İlanın dili ona görə haçadır. Dili lal olur, gəlib danışa bilmir. İlan da ağız atır qaranquş usanda quyruğundan ağzına bir səncə lələk gəlir. Qaranquşun quyruğu haça olur, ilanın da dili. Bu yamaçlarda o qədər ot yoxdur, yazda çox otarılıb. Kəndin atları olsun, dana dolu buzovlar. Səhər-səhər bir dəstə buzov var idi. Çox da başına buraxmaq olmaz. Canavarlar qan-qan deyir. Keçən günlərdə TV kəndində bir dayçanı tələf eləmişdilər, yol kənarındaydı. İndiyə qədər bu təhlimlə getməmişdim. Solpaların xəttini tutub 4-5 solpa irəli getsən, maşın yolu gedir Ələhə kəndinə. Oradan da Bistə, Xursa, Nürcüdə keçmişdə o kətlərə yol buradan idi. Bistə yol deyil, qol üstədir. Bir dəfə də maşınla mən getmişəm. Yolu ot basıb, İri daşlar da düşə bilər, ona görə təhlükəlidir ki, maşının diferin korobkasını vurub dağıtmaq olur. Sovet vaxtında yollar da, elektrik xətləri də plansız çəkilib. Elektrik xətti Sividən gəlir, qarşıdakı təpədən Bist kəndinə bölünür, Nəsirvaza gəlir, buradan Ələhiyyə. Halbuki Bistdən Ələhiyyə daha yaxındır, nəinki buradan Ələhiyyə. Yəqin ona görə belə xətti çəkilmişlər ki, maşın yolun kənarında olsun, daşıma işləri asan olsun, elektrik dirəkləridir, məftillərdir. İşçilərin gedib gəlişi, indi yeni yol çəkilib elektrik dirəklərinin istismar müddəti bitib. Yeni xət çəkilsə, təzə yolun kənarı ilə çəkmək daha məsləhətlidir. Nəsirvad çayının suyu aprel ayına nisbətən azalıb. Ancaq bulaqların suyunun hesabına sağlayır. Dağda qar ərimir.
Aniden sillər düşsə suyunun səviyyəsi 3-4 qat bundan çox olacaq. Kənddən bir dəstə quzu çıxardılar, kimdisə yedəyində ağa taparır. Belətağ kəndində atdı. Eşək deyil, onları saxlamaq lazımdır ki dağdaşa gedəndə minəsən yükü aparsın. İndi bəzi biçənə sahələrinə maşın yolu çəkilib. Əvvəl kəfşəndə biçilən otun hamısı atların, eşəklərin belində daşınardı. Biçmək insanları o qədər yormazdı ki onu biçib qurudub bağlamaq, daşımaq çətinlik yaradardı. Qarşıdakı yamaçlarda bir sənə sahələri var. Keçən il Elməddin Məlimgil ora şəxsi vəsaitləri hesabına yol çəkdiriblər. Əvvəl bir sənə sahələrindən dərzləri nəfsinlə buraxarmışlar gəlib. Həyətdə ağaca dəyib durarmış. Oradan bir nəfər botları buraxırmış, bir nəfər də həyətdə qəbul edirmiş. İndi də o xətt durur, ancaq məfsil işlənib, yumşalıb dərzin birini ikisini buraxanda ağırlıq eləyir, ortada çökmə baş verir. Məfsil də sərt elementdən olmalıdır. Polad olmalıdır. Polad belə işləndikcə yumşalır. Şimdi 7-ci ildə o təyfiyyə çıxıb video çəkmişəm. Məqsədim də vardı, bir nəfəsə getdim, ora təncə nəfəs idim. Ancaq belə yavaş-yavaş 100 metr qalxıb, biraz dincəlib bir həm söhbətinə yarım saatda çıxmaq olur ora. O zirvədən möhtəşəm mənzərə asılır adamın qarşısında. Ağrı dağı, Naxçıvan, Gəmiqaya, Topallı, Qaranquş, Cənub Azərbaycan dağları hamısı göz qarşısında olur. Bu ayqır da madyanı itirməmək üçün dağa daşa getmir. Geçsə o çənli dağların ətəyinə daha yaxşı keyfiyyətli otlar tapar, nəinki burada. Başqa ilxi ilə rastlaşsa, hansı ayqır qüvvətlidirsə, digər ilxini öz ilxısına qoşacaq. Ətrafda o tələfin çeşidi nə qədər çoxdur, rəngarəkdir. Həyətdə bütün ailə səfərbər olur. Bir neçə bitkin ancaq yetişdirirsən, onu da toxumu tutub yələn səpbəsən. O da inkişaf eləmir, ancaq təbiət o qədər zəngindir ki, özü öz başına minlərlə, milyonlarla bitki yetişdirir. Gülü, gülü, gülü. Gülü, gülü, gülü. Maşallah, atlar kökəli par-par parıldayır. Bir ay müddətində də çox incitməsələr tutub minib əldə saxlamasalar daha da kökələcək.
Bu təpədəki çəmənliyi gördüm, uşaqlığım yadıma düşdü. Belə yer axtarırdıq. Yerdə oturub pısaq-pısaq oynayırdıq. Qaydası belə idi. 1-2-3 vurub batırmalısan. Sonra 52 yumruq üstü dirsəkdi. Sonra yenə 1-2-3 kim uduzdu. Parmağı uzunluqda bir çöp götürüb, dırnağı uzunluqda da sərtib yerə qoyub, 3 pısaq zərbəsi nə qədər batdı yerə. Ucudan onu ağzı ilə çıxartmalı idi. Bəzən kibrit çöpünü takırdıq, vururduq, o nazi idi. Gedirdi yerə, heç ucu da görünmürdü. Ucudan nə qədər istəyirdi, çıxıda bilmirdi. Bırın imkan vermirdi, bırın yeri açırdı. Çox gülüb əylənirdik. Çöpü çıxadan ağzı gömrüyü olurdu, torpağa batırdı. Çalışırdıq ki, uduzmayaq. Ancaq hər kəs də məharətli deyildi bıçaq-bıçaq oyununda. Kəngərlər qartlaşdı, soruşdu, getdi. Bir ikisindən ancaq istifadə edə bildik. Təpədir, torpaq elə minbit deyil. Elə də çox inkişaf eləməyib, yumuşaq deyil. Təravətlilərin çəmənlikdən, dərə bükəklərindən tapmaq olar. Həmişə videomuzu maksimum bu daşların yanından çəkirdik. Bu dəfə biraz irəli getdik. Xınalara baxın, rəhbərə xınalar. Oturardıq daşların üstündə. Süpürürdük xınaya, bir başqa daşından da sürtürdük. Yumuşalırdı, sonra barmaqlarımıza yaxırdıq. O işlər əsasən qızlar eləyirdi. 10 yaş ərəfəsində fərqi yoxdur olan qız. Nə görürdük, biz də götürürdük. Pabedə oynamaq, göz yumma, zapkik. Havalar yağıntılı keçdi, yoxsa arğalı çaşırın vaxtı keçdi. Daha maşınlarla buralara gələn yoxdur. Bir neçə maşın gətirib saxlayırdılar. Avtobus, qazel, hərəsində 15 nəfər yamaçlara darışırdılar. Biz kəndinə qədər hər yerdə arğalı çaşır tapmaq olar. Şimurtdan sonra toplaşıb, üç olkosun yan yörəsində, çöldə yeməklərini yeyib, suların, çaylarını içib durdular. Yolun uzun. Bir mənfi cəhətləri o idi ki, zibillərin düzə çay kənarına dağılıb gedirdilər. Neçə dəfə butulkaları mən yığıb aparıb atmışam. Bugünkü videomuz çox uzun uzadı oldu. 20 dəqiqə tamam olsun, videomuzu yekunlaşdıraq. Mən də yavaş yavaş təpələ üzü aşağı yenim deyəsən, yağış başlayır. Tək-tək yağış damcıları düşməyə başladı. Sağ olun, hörmətli izləyicilər. Növbəti videolarda görüşərik.